Salam dostlar, bugün sizlərə özünü ən yaxşı şəkildə qoruya bilən 5 dinozavrı göstərəcəm. Əgər belə videoların davamını gəlməyini istəyirsinizsə, kanalıma abunə olub videoma like atmağı unutmayın. İndi isə videomuza keçək. Ankilosaurus. Ankilosaurus adının mənası zirehli kərtənkələ deməkdir. Boyu 6-8 metrə, ağırlığı isə 4 ton 800-8 ton arasında olmuşdur. Ankilosaurus çox qəribə bir görünüşə sahib olmuşdur. 4 ayaq üstündə yeriyən və ot yeyən Ankilosaurid sinifinə daxildir. Başından quyruğuna dək bədəni bütövlüklə zirehlər və çox iti olan tikanla bənzər sıxıntılarla örtülmüşdür. Quyruğunun ucunda isə yarım metr enində toppuzu var idi. Quyruğundakı toppuzu isə ət yeyən dinozavrlardan qorunmaq üçün və digər dinozavrlarla savaşarkən istifadə edirdi. Kentrosaurus. Kentrosaurus ilk Yura dövründə Tanzaniyada yaşamış Stegosaurian dinozavr cinsidir. Boyu 4,5 metrə, ağırlığı isə 1-3 ton arasında idi. Bu dinozavrın ilk sümüyü 1915-ci ildə Alman paleontoloq Edwin Hening tərəfindən tapılmış və adlandırılmışdır. Bu dinozavrın bədəni bütövlüklə tikanlarla örtülmüşdü və bu tikanlarla özünü çox yaxşı müdafiə edə bilirdi. Stegosaurus. Stegosaurus 155-144 milyon il əvvəl Amerikada yaşamış ot yeyən dinozavrdır. Boyu 9 metrə, ağırlığı isə 2 tondur. Stegosaurusun belinin üstündə iki sıra halında tikana bənzər çıxıntılar vardır. Amma Stegosaurus bu tikana bənzər çıxıntıları özünü qorumaq üçün istifadə etmirdi. O bu çıxıntıları bədəninin hərarətini qorumaq üçün istifadə edirdi. Quyruğunun ucunda isə 4 ədəd ölümcül və çox iti tikanlar var idi və özünü qorumaq üçün istifadə edirdi. Başı isə bədəninə görə çox balaca idi. Kozmoseratops. Kozmoseratops güclü dinozavr olmuşdur. O, əsasən Triceratopsla eyni növdən idilər. Amma Triceratopsdan fərqli olaraq, Kozmoseratopsda 3 deyil 15 buynuzu var idi. Kozmoseratops Ceratopsid növündəndir. Erkən Kretasiya dövründə təqribən 75-76 milyon il əvvəl Şimali Amerikada yaşamış dinozavrdır. Boyu 4,5 metrə, ağırlığı isə 1,2 tondur. Kozmoseratopsun boynundakı qırışlar və buynuzları həm özünü müdafiə xarakterli, həm də növünün göstərgisi idi və Sasmasaurusla yaxın qohum olmuşdur. Terizinosaurus. Terizinosaurus son Yura dövründə, bugünkü Moğolistanın Gobi çölündə 70 milyon il əvvəl yaşamış teropod dinozavr cinsidir. Boyu 8 metrə, ağırlığı isə 3 tondur. İndiyə qədər kəşf edilmiş ən böyük pəncəyə sahib dinozavr Terizinosaurusdur. Pəncəsinin sümüyü tam tapılmasa da, tapılan pəncə sümüyü 90 cm-dir. Terizinosaurus əsasən bu uzun pəncəsini həm ət yeyən dinozavrlardan qorunmaq, həm də ağac budaqlarını tutmaq üçün istifadə edirdi. Alimlərin araşdırmasına görə Terizinosaurus ət yeyəndən ot yeyənə keçiş dövründə olduğunu deyirlər. Yəni, Terizinosaurid familiyasından olan əvvəlki dinozavrlar ət yeyən olduğu təxmin edilməkdədir.